Pandemik yayılma bəzən illərlə davam edə bilər, bəzənsə görülən tədbirlər nəticəsində azalıb yox həddə çatar. Amma ehtiyatı əldən vermək olmaz. İnfeksionistlər deyirlər ki, xüsusilə qrip xəstəliyinin mövsümü sayılan bu fəsildə daha diqqətli olmaq lazımdır. Nəzərə alsaq ki, ölkəmizdə həm də hərbi vəziyyət hökm sürür, bu zaman məsuliyyətimiz iki qat artır. Bilirsiniz ki, iki cəbhədə vuruşuruq. Ona görə də bugün insanların profilaktik tədbirləri gözləməməyiz, biz həkimlərin qüvvəsini parçalayır. Ön cəbhədə bizə daha çox ehtiyac var, qripdə də qızdırma olacaq, COVID-də də qızdırma olacaq. Hər ikisi yuxarı tənəffüs yollarından daxil olmaqla hava damcı infeksiyasıdır. Qrip infeksiyasında daha çox yuxarı tənəffüs yollarının katarı əlamətləri olur. Yəni xəstənin burnu tutulur, burun axması olur, yuxarı tənəffüs yollarında qızıqlanma olur, tənəffüsü çətinləşir. Amma bunlar COVID-də o qədər kəskin özünü biruzə vermir. Bəs bu iki infeksiyon xəstəliyi bir-birindən necə ayırmaq olar və hər ikisindən kifayət qədər qoruna bilirikmi? Qrip bəlkə yəni ötəri bir şeydir, gəldi, keçdi, getdi. Yəni koronavirus elə bir şeydir ki, yəni ki ola bilər ki, yəni ölümcül hala da salır, öldürür, dad bilmədi, iyi bilmədi, yəni itirir insan. Yəni görə bilirsiniz ki, koronavirusla bağlı, yəni nəsə var sizdə. Burada bir başqa bir şey tələb olunmur ki, ancaq maska taxmaq lazımdır, əlləri təmiz yumaq lazımdır, məsafə saxlamaq. Burada bir çətin bir şey yoxdur. Arxaya yerləşmək lazımdır, deyə məsələn oradakı say azaldı. Biz arxaya ola bilmərik. Bilmək olmur. Ona görə də həmişə ehtiyatlı olmaq lazımdır. Maska, spirt, belələr, cəmiyyətində çox gəzmirik. Hər iki virusun əlamətləri bənzər olduğu kimi qorunma yolları da eynidir. Antiseptik məhlullardan və tibbi maskadan düzgün istifadə qaydası. Üstəgəl, sosial məsafə və ümumi istifadə yerlərinin dezinfeksiyası. Mütəxəssislər deyirlər ki, hətta koronavirustan sağalanlar da arxayınlaşmamalıdırlar. Biz əgər bunun bir formasına yoluxmuşuqsa, ona qarşı bizdə immunitet yarandı. Amma bir virus axı mutasiya uğrayır, digər bir forması da xəstəlik törədir. Amma ona qarşı bizim immunitetimiz yoxdur. Ona görə də hər ehtimala qarşı bütün hallarda belə mütləq profilaktik keçirən adam da əmin olmasın ki, mən artıq keçirməyəcəm. Bir formanı keçirmirsən, ona qarşı immunitetin yaranıb, amma digər formada başqa bir adamda olarsa, ona qarşı yoluxa bilərsən. Ön cəbhədə ermənilərlə, arxa cəbhədə isə koronavirusla mübarizə aparırıq. Fərqli və oxşar cəhətlərini sadalamaqla bitməz, buna heç ehtiyac da yoxdur. Amma hər ikisinə qarşı tək bir çarəmiz var, o da birlik, bərabərlik, həmrəylik. Çünki biz birlikdə güclüyük. Çinarə Vaqif, Arif Məmmədov, Teli Səhər.